Və yamuddu yedeyhi ilə səmə. Və əllərini səmaya doğru uzatmış. Deyir ki, ya Rabbi, ya Rabbi. Bu iki formada oxuna bilər. Damme ilə oxunsa, ya Rabbu, ya Rabbu, mənası budur ki, ey Rəbb, ey Rəbb. Amma kəsrə ilə oxunsa, ya Rabbi, ya Rabbi, yəni ey mənim Rəbbim, ey mənim Rəbbim. Bu özü də duanın ədəblərindəndir. İki yöndən. Birinci o yöndən ki, burada israr var, təkid var. Fikir verin, o kişi dua edərkən necə edir? Peyğəmbər sallallahu aleyhi və səlləm necə təkrarladı? Ya Rabbi, ya Rabbi, ey Rəbbim, ey Rəbbim. Əllərini səmaya qaldırmış Allah. Yəni Allahdan istədiyini təkidlə istəyir. Bu da duanın ədəblərindəndir. Duanın qəbul olma səbəblərindəndir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm duada tələsməyi qadağan edib. O da nədir? Dua edir və bir müddətdən sonra deyir ki, dua elədim, qəbul olunmadı. Bu duasında tələsən kəsdir. Deyir ki, dua etdim, qəbul olunmadı. Amma Allah Azza və Cəllənin sevdiyi nədir? Hə? Qulu ondan təkidlə istəyəndə. Və bu xaliq ilə məxluq arasında olan fərqlərdəndir. İnsandan təkidlə istəyəndə o bezir. Allahdan təkidlə istəyəndə o sevir. Əksinə Allah Azza və Cəllə ondan istəməyənə qəzəb edir. Bu da arizə hədisdə varid olur. Və bu duanın qəbul olunma səbəblərindəndir. Və bəzən Allah Azza və Cəllə qulun duasında istədiyi şeyi ona həmən verməməklə, gecikdirməklə, hə, qulun o duasını, o təkidini, o şövqünü ondan görmək istəyir. Və bu kişidə də var. Deyir ki, ya Rabbi, ya Rabbi. Həm bu yöndən, həm də ikinci yön hansıdır? Allaha Rəbb ismi ilə dua etməsi. Bu da duanın qəbul olunma səbəblərindəndir. Ona görə baxın Quranda möminlərin, peyğəmbərlərin duaları demək olar hamısı hə, Rəbb ismi ilə başlayır. Rabbena atina fid dunya hasene ve fil ahireti hasene. Rabbena iğfir li ve li valideyye ve lil mu'minin. Rabbena la tuzigh qulubana. Rabbena srif anna azab cehennem. Rabbena hab lena min azvacina ve zurriyyatina. Hunalike da'a Zekeriya Rabbe. Qale Rabbi hab li min ledunke zurriyeten tayyibe. Hə? Və sair dualar. Baxın Quranda Allah Azza və Cəllənin zikr elədiyi dualara, həm möminlərin dilindən, həm peyğəmbərlərin dilindən hamısı demək olar Rəbb ismi ilə başlayır. Və bunun mənası nədir? Çünki Rəbb ismi ilə Allaha dua edəndə burada rububiyyətin əsəri var. Rububiyyət nədir? Yəni Allah yaradandır, ruzu verəndir, idarə edəndir. Hər şeyi, mülkü, hökmü onun əlindədir. Aydındır. Çünki sən və bu məsələdə möminlərlə kafirlər müştərəkdir. Möminlərlə kafirlər. Nə mənada? Mömin deyə bilər, ey ilahım. Yəni ey məbudum. Çünki o Allaha ibadət edir. Amma kafir deyə bilmir, ya, ya ilahi, ey mənim ilahım. Çünki ona ibadət eləmir. Amma ya Rabbi deyib dua edə bilər, dua edə bilir. Çünki onun yaradanıdır. O onu ruzulandırandır. Göylərin, yerin mülkü, hökmü onun əlindədir. Ona görə müşriklər, hətta müşrik olsalar belə və bir kafir normal halda, hə, dindirsən deyir ki, kafirəm. İbadətini inkar edir, hər şeyi. Amma sıxıntıya düşəndə Allaha yalvarır. Yalvaranda demir ki, ey ilahım. Ey mənim ilahım, məbudum. Çünki ona ibadət eləmir. Amma deyə bilir ki, ey Rəbbim. Aydındır. Çünki burada rububiyyətin əsəri olduğuna görə adətən dualar bu cür başlayır və bu duaların qəbul olma səbəblərindəndir. Ona görə bir gün biri Həsən əl-Basri rahimehullah'a belə bir sual verir ki, bu doğrudurmu ki, bir qul Allaha ya Rabbi, ya Rabbi deyərək, ey Rəbbim, ey Rəbbim deyərək, təkid edərək dua eləsə, mütləq Allah qəbul edəcək. Həsən rahimehullah da deyir ki, məgər sən Quran oxumursan? Və sonra Əli İmran surəsi axırıncı o son iki səhifədə olan ayələri zikr edir. Həmin ayələrdə Allah Azza və Cəllə möminlərin dualarını zikr edir. Rabbənə, fikir verin, Rabbənə mə xalaqta həzə batilə. Ey Rəbbimiz, sən bunları boş-boşuna yaratmamısan. Sonra növbəti ayədə Rabbənə innəkə mən tudxilin nərə fəqad əxseytə. Ey Rəbbimiz, sən kimi oda salsan, deməli onu zəll etmisən. Rabbənə innənə səmi'nə munadiyen yunadi lil iman. İmana çağıran kəsin çağırışına cavab verib biz də iman etdik. Rabbənə fəğfir lənə zunubənə. Günahlarımızı bağışla. Rabbənə və atinə mə vaadtənə. Rəsulların vasitəsilə bizə vəd etdiklərini bizə ver və qiyamət günü bizi zəll etmə. Fikir ver, bu duaların hamısı nəyinə başladı? Rabbənə, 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 Rabbənə. Axırda Allah Azza və Cəllə buyurur ki, fəstəcəbə ləhum rabbuhum. Və Rəbləri onların duasını qəbul elədi. Həsən radiyallahu rahimehullaha verilən suala, hə, Əl-Basri bu ayə ilə cavab verir.